Salamlar vaxtınız xeyir, əziz izləyicilərimiz. Bugün sizə Xırdalanda Prospekt yolunun kənarında 16 mərtəbəli binanın 15-ci mərtəbəsində 65 kvadrat metr sahəsi olan 2 otaqlı mənzil çəkib təqdim edirəm. Mənzilimiz yeni təmirdən çıxıb, polo parketdir. Gözəl təmir olunub, tac qapılar və bahalava boylar seçilib, vurulub. Sənət qopcadır, qaz, su, işıq daimidir. Bütün marşrutlar Prospekt yolundan keçir. 20 yanvar metrosuna, avtovağzal metrosuna. Bura evimizin, mənzilimizin yataq otağıdır. Belə bir yataq otağıdır. Yataq otağı genişdir. Yataq otağından balkonun çıxışı var. Kombinin xətti, qazın sayğacı quraşdırılıb. Baxışı, Avpark yaşayış kompleksinə baxırıq. Yaxınlığında böyük park var. Məktəbə, bağçaya yaxındır. Burada isə yerləşir qonaq otağı. Qonaq otağının baş tərəfindən mətbəx yerləşir. İki otağa düzəlmə mənzildir. Mətbəxin yeri tiyoplu poldur. Qiymət 65 min manatdır. Santar qoşağına səhv göstərim. Burada seyirləşir mənzilin sanitar qoşağı. Patologda sanitar alınan yığılır. Əlavə mənzilə bağlı nə sualınız olsa, nömrə olsa, sizdən şübhə ətraflı məlumat alın. Gəlin mənzilə baxa bilərsiniz. Digər yeni videoları izləmək üçün kanalımıza abunə olun, videolarımıza